hər şeyi özün etmək istəyirsən, sanki kömək istəmək zəiflikdir. Sanki hər şeyi bacarmasaq kifayət qədər güclü deyilik. Mən hər zaman düşünürəm ki, hər kəs hər şeyi bacarmalıdır. Hər şeyi özüm tək eləməliyəm. Ümumiyyətlə, hər səhvimin məsuliyyəti mənim özümdədir. Və bu təkcə mənə aid deyil. Bilirəm ki, bir çoxumuz beləyik və sual vermək istəyirəm sizə. Niyə? Məsələ burasındadır ki, fiziki bir sağlamlıq problemimiz olanda həkimə gedirik. Və yaxud da hüquqi bir məsələ olanda vəkilə, hüquqşünasa müraciət edirik. Və s. və ilaxır kimi məsələlər, yəni çoxdur. Bəs yaxşı, niyə hər hansı bir mental bir problemimiz olanda və yaxud da karyeramızla bağlı hər hansı bir dəyişiklik etmək istəyəndə və yaxud da təhsil almaq istəyiriksə, xaricdə təhsilə getmək istəyiriksə, niyə bunları öz mütəxəssisinə həvalə etmək istəmirik? Bu məsələlərdə özümüz bacararıq, özümüz eləyirik, özümüz araşdırarıq deyirik və bu araşdırmağa, bu proseslərə uzun bir vaxtımız gedir. Eyni zamanda yoruluruq. Çünki biz bunun düzgünlüyünü səhv eləyərək öyrənmək məcburiyyətindəyik. Hansı ki, onsuz da bunu səhvlərlə, düzlərlə öyrənən mütəxəssislər varkən. Bu bizim bədənimizə, bu bizim mental sağlığımıza zərər verirsə və bunu bizdən yaxşı eləyə biləcək bir insan varsa, niyə özümüzü bu qədər əziyyətə salırıq? Məncə hamımızın güclü olmağa ehtiyacı yoxdur. Ümumiyyətlə güclü olmaq məcburiyyətində də deyilik. Qısaca hər şeyi özümüz etməli deyilik. Bu zəiflik deyil. Bu sadəcə yetkinlikdir.